Ne işlerim ki bu problem var sözünüzünü deyim. Geçen defa mazen gelirler şey, İsmail müəllim, yani ki İsmail müəllimler kalkla görüşür. Söz vereyim, ben de dedim el oğlumuz, çünkü bunun üstünde ben politik özüme plus kazanmak istemiyorum. Kız var hamıda rəhmət okuturmak istedim, düzdür mü? Yani dedim siz şimdi bir haftadır, geçen hafta bilmiyorum, hava görüşürsünüz. Dedim həll olur tutarlar, baktık ki bu həll olur, yani gün daha da çıkıyor. Qəbirlər var, mən o qəbirlərə hürmət edirəm. Sizlə bara var, mən elə bilirəm ki, hamımız deyilik. Önəmli nədir? Bir belə cavab, xalqa cavab, şey cavab vermək lazımdır. Hakan Əsir, iki dövrə. Yazırım, alınmayacaq. Alo. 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 Ay sonra lan bir belə bax niyə bu Hoşum, gəlin əyləşdirəyin. Gəlin əyləşdirəyin. Günü birinci gündən xalq birinci günüdür. Bu bir gündə tarmağa belə deyim. Sən bu hərəkət niyə edirsən? Deyirsən, 26 mart bağlandırmaq. Nə deyirsən? Bu hazırdır aksiyona. Yəni vaxtı təyin. Variant yoxdur, bunu kimsə də alar. Variant yoxdur. Onda görə mən həmin yaxşı, mən olarsan əgər torpaq satsa, mən sizə heç vaxt demək istəmirəm. Atam burada, atam burada məni burada yatırır. Mən cındır adamdır. Alın, biz də onu qarşısına alaq. Köpək olarma bunlar. Bunun başında bir arsız demir. Ağac sütudaşları da nədir? Əgər bunların favori yox idi, ağaclar doğrudur. Niyə ağaclar doğrudur? Mən bir də birinci bu çıxarmalıdır. Konkret çıxarmalıdır bu iş. Продавать. Вот это место. Правильно говорю. А? Это не наши люди это продавали. Без... У нее совесть нет. Это не наши ребята продавали. Годинский продавал. Из года приехал, этот земли продавал. Biz Ari Samiyatas Zuhra Teklamı götürdük. Biz Ari Samiyatas Şuyda 30 metri kvadratörü metri. Sari Sasaklaus Erotoriya, Samçuk Parot, Gevan Deli Kelisi Kuleba, Eset Ragatis, Akher Kepsrum, Sasaklaus Eritoriya, Gag İdos, Mosaklı Obas, İm Adamiyan, Bizas, Arçams, Tavizins, Arsuli, İmazi İrips, Tams, Sari, Ert Guarat, Ari, Korupsiya, Şerhtebuli sakın. Veri ver kavidir. Manamdi, manamdi. Eşeşe bir varı. İzro kaçıram. İmi şemdek me oredge me akmo edi. Şeve gitke bicep sazı ramba ya rato egre agete ben. Şu aşı kaçırır ya. Tana çeni su verap. İsari. Tam su baliye. Ay ager heda. Şeşe bir asari. Eşeş. Neyin esasında satıyorsunuz? Kimdi satan ve bunu niye elliyorsunuz? Yani bir reşeyim bu iş bilirsiniz ne diyordu? Bu gene diyelim kimse başa düşmesin ki ben ona göre gelmişim indi politika adı nedir? Bu öz yeri. Kervetin özünü yer verir bu Elə iş oradadır ki, bax, mənə də maraqlandıran elə o ki, prefekt niyə gəlir? Onda bir belə qızlar ölkədir, sentral yolu bağlı. Ən yaxşı belədir. Yəni, televiziyalar gəlib, İlk öncə xahiş edirəm özünüz, yəni nə bilirsiniz, nə istəyirsiniz, deyin. Dağalanda nə lazımdır, mən sizlə baravar, hara kim ola bilirlər sizə. Siz yazın, yazamıyorsunuz, mən yazdıracağım. Niyə burada birinci fikirləşdik ki, biz elə bilərik, bəli yıxışağın gedəyin ora. Amma mənim düşüncəm, mən ora getməməliyim. Onlar bizim yanımıza gəlməlidir. Sağ ol, düşürəm. Bak, önəmli budur, yəni biz gedək yaxşıdır, təbii ki gedəcəklər. Sizdə, bizdə əgər qeyrət varsa, biz Gece gündüz bu tuval ben şimdi bir adam şahsen bunu gel nezarette olup bu tuval yürüten ara içeri girmemeldi. Ölüsü varsa gelsin bastırsın ama kaldı ki başka yollar. Gelip ara girersin, ne girersin? Ben özüm sözü veririm. Kim buraya girecek? Ben söz veririm. Birinci ben bastıracağım. Koy milletim. Allah sana. Kimse girsin indi buraya.
Kızıl Adalı'nın torbağı, Kızıl Adalı'nın kavraları satılıyor. Niye? Sizin amcanızı bırak. Öyle bizden narahat edilen o da. Haş ellere, biz de size kömeyik. Eğer gene diyerek çavaktan ağrıp bunu geri sildirmeye lazımdır. Kızıl Adalı kapsarının var, hele de olacak. Dökme. Sağ olun, böyle. Kazı bunu gelmem mi çıkacak? Kısmı ola. Arman abi, Allah'ım. Alan geç. Kim verir, kim de alan? Hele alan yok daha. Kim der bak sonra bu yeri? O insan lazımdı bu zaman. O gelsin, bu halka cevap versin ki ay millet. Bunu savaq söz versin, yox ey savaq sırazı həll eləsin. Söz vermək başqa şeydir, öz əllərindədir. Çıxartsınlar həmən o qırmızı dairənin qarşı şeyindən reyestrə müraciət eləsinlər, onların əlində 2 dəqiqəli şeydir. Bu heç bir Allah şey deyil. Bir, ikinci mənim, alınmıyor. Ona göre istəyir ki alınmasın. Biz buna gelmemişiz ki alınsın. Biz buna gelmişiz ki bak bir belə qal. Niye bir belə qal? İşləyirəm ki bu problem var sözünüzünü deyim. Keçən dəfə mağaz zəngirlər də İsmail müəllim, yani ki İsmail müəllimlər halkla görüşüb. Söz verir, mən də dedim el oğumuz. Çünki bunun üstündə mən politik özümə plus kazanmak istəmiyorum. Qəbirlər var, mən o qəbirlərə hörmət edirəm. Sizlə bara var, mən elə bilirəm ki hamımız deyilik. Önemli nedir? Bir böyle halka cevap vermek lazım. Patalasını iki dönem. Ya derim alınmayacağım. Hayır. Lan bir böyle bak niye bu? Завтра, послезавтра, если не буду решаться, весь селение поднимется на нога. Потому что это не шутка. В мире нигде ни такой не был. Кизлажло, получается такое дело. Государство просим, что срочно пусть мер принимает, и земля остается свое место, чтобы не продал никого. Это есть кладбище, должен оставаться кладбищем. İrbelirikze, da interese buli, Sakrebulus muadgili, Valeri Metreveli, Romeli Sakurireps, Marneulis rayonshi, Mitseps, Nakvets da Kvelapers, Anurats Eheba, Kams da Korupcias, Mem, Chuen Savarazdos, Mitsitro, Es Kvelaperi, Tavdeba, Baton Valeri Metreveltan, da Mosakleoba, Sheikriba, Imistis Rom, da Ga Protestos, Es Kvelaperi, Arga Ikidos, Es Mitsa, Romeli Sarari, Gasakidit, Minitom Romak, Ari Kvelas, Tarsuli, Vince Gardais Valadak, Zeus, Robert Serafian, Magram Samsu Harut, Drevan Deli Kelly Supleba, Akhavis Musakleo Bastan, Akhortilips, Seti Arasori, Arakanuni, Nabijabis, Medebas, Ak, Vicitrum, Musakleo. Romel Samparozi mela paragebi. Romel Samparozi mela paragebi.